Əziz dostlar, hörmətli Rəsulzadə sevdalıları, hər birinizi salamlayıram, bugünkü gün münasibəti ilə təbrik edirəm və bu günü məhz bu məkanda qeyd etdiyiniz üçün sizlərə təşəkkür edirəm. İndi isə tədbirimizi Azərbaycan Respublikasının dövlət himni ilə açıq elan edirəm. Əziz dostlar, hər il olduğu kimi yenə də 28 may bayramını Novxanı kəndində, ulu öndərimizin doğulduğu kənddə onun abidəsi önündə qeyd edirik. Əlbəttə, bu bizim Rəsulzadəyə olan sevgimizdir, bu bizim cümhuriyyətə olan sevgimizdir, bu bizim azadlığa, demokratiyaya, insan haqlarına, vətənə, millətə, dövlətə olan sevgimizdir. Amma biz hələ ki bu məkana xoş xəbərlərlə gələ bilmirik. Hələ ki, biz bu məkana gəlib, ey böyük öndər, biz elə sənin istədiyin, qurduğun kimi bir Azərbaycanda yaşayırıq deyə bilmirik. Hələ ki, bu məkana gəlib, ey böyük baba, ey quruzu babalar, biz sizin hələ ötən əsrin əvvəllərində yaratdığınız, dünyada barmaqla sayılacaq demokratiyanın bir olan Azərbaycanı bugün sizin istədiyiniz kimi bir Azərbaycan edə bilməmişik. Biz bugün Cümhuriyyətin 99 yaşını, avtoritarizmin 24 yaşında qeyd edirik. Bütün bunlar bizi məyus edir. Amma inamsız olmağa, ümitsiz olmağa qətiyyən əsas yoxdur. Əgər sizlər varsınızsa, sizlər ayaqdasınızsa, sizlər kilometrlərlə yolu qət edib bu günü bəs bu məkanda qeyd edirsinizsə, sizlər bu gün Rəsulzadə sevgisini qəlbinizdə daşıyırsınızsa, deməli, şərin mütləq qələbə əldə etməyi mümkün olmayıb. Deməli, hələ məğlubiyyətlə barışmaq olmaz. Deməli, bu gün bu ölkədə yenidən demokratiya günəşi doğulacaq və bu sizlərin sayəsində olacaqdır. Dostlar, mən indi çıxış üçün sözü
Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü istiqlalçı deputat İbrahim İbrahimliyə verirəm. Hörmətli xanımlar, hörmətli bəylər, müstəqilliyə imza atmış istiqlalçı bir deputat kimi, eyni zamanda istiqlalçı deputatlar adından sizləri salamlayıram. XX əsrin əvvəllərində bizim quruzu babalarımız Məmməd Əmin Rəsulzadənin rəhbərliyi altında çox ağır, amma çox şərəfli bir mübarizə yolu keçib, ilk dəfə müsəlman aləmində, dünyasında ilk dəfə demokratik cümhuriyyəti yaratdılar. Və qısa bir müddətdə, yaşadıqları qısa bir anda cümhuriyyətə məxsus olan xeyli atributları, cümhuriyyətə məxsus olan və dünyaya bir örnək ola biləcək xeyli nümunələr təqdim elədilər. O nümunələrdən biri də ilk dəfə Azərbaycan Cumhuriyyətində Azərbaycan xanımına səs hüququ tanıdılar. Bu dünya üçün bir nümunə idi, bu dünya üçün bir örnək idi. Amma nə yazırlar ki, bu mübarizə uzun müddət davam eləmədi. Nə yazırlar ki, Sovet Rus İmperiyasının təpədən dırnağa silahlanmış və erməni daşnaqları ilə birgə, birlikdə babalarımızın qurduqları dişləri ilə, dırnaqları ilə yaratdıqları, heçdən yaptıqları bayrağı, heçdən qurduqları cümhuriyyəti işğal elədilər. Və babalarımız, qurusu babalarımız təqiblərə, təzyiqlərə məruz qaldılar. Neçə-neçə sizin tanıdığınız babalarımız sui-qəsdlərə məruz qaldı. Neçə-neçə sizin tanıdığınız babalarımız təqiblər altında ölkəni tərk elədi. Mühacirət həyatı yaşamağa başladı. Yəqin xəbəriniz var, uzun müddət Lahıcda gizlənən və sonra Bolşeviklər tərəfindən həbs olunan Məmməd Əmin Rəsulzadə bir müddətdə Azərbaycanda məhbəs həyatı yaşadı. Nəhayət 70 illik Sovet-Rus rejimi babalarımızın qısa bir müddətdə bütün insanların dünya görüşünə, şuuruna oturtmuş cümhuriyyət ideyasını məhv edə bilmədilər. Uzun müddət cümhuriyyətçilər gizli şəkildə fəaliyyət göstərdilər. Nə qədər Sovet ideologiyasını zəif edib o müstəqilliyimizin, o atributlarımızı sıradan çıxarmağa zəif edəsələr də alınmadı. Nəhayət Sovet Rus İmperiyasında yeni bir hərəkat başladı. Müstəqillik uğrunda, azadlıq uğrunda bir hərəkat başladı. O hərəkat Əbülfəz Elçibəyin öndərliyi altında sizlərin iştirakı ilə bizlər başladıq. Və Azərbaycan xalqı meydan hərəkatı ilə ilin xalqı kimi tarixin yaddaşına əkki olundu. Bu da bir dünya üçün nümunə idi. Amma nə yazıqlar olsun ki, o müstəqilliyi bizlər bərpa elədik, o cümhuriyyəti bizlər bərpa elədik, bütün atributlarımızı qəbul elədik, amma çox təəssüflər olsun ki, 93-cü ildə özümüzün milli mənsubiyyəti, əqidəsi, dünya görüşü, məlum olmayan zeyni çox arxada qalmış bir qrup tərəfindən, bir oğuz tərəfindən qiyam yolu ilə bizim qurduğumuz, bərpa elədiyimiz cümhuriyyəti işğal elədilər, qəsb elədilər. Artıq 26 ildir ki, biz sizlərlə bir yerdə mübarizə aparırıq. Bu bizim missiyamızdır. Bu nəsillər arası ötürülən missiya indi bizim sinimizdədir. Babalarımız bir dəfə zəhd elədi. Əsrin əvvəllərində Məmməd Əmin Rəsulzadənin rəhbərliyi altında cümhuriyyəti qoydu. İkinci dəfə Əbülfəz Elçibəyin rəhbərliyi altında sizlər bizlə bir yerdə zəhd eləyib cümhuriyyəti bərpa elədik. Nəhayət, üçüncü dəfə Heydər Əliyevin əsasını qoyduğu, İlham Əliyev tərəfindən davam elətdirilən bu korrupsiyoner rejimə qarşı ardıcıl mübarizə aparan sizlərin, bizlərin zəhdi ilə
Üçüncü cəhdəmi ki mikrofonsuz da size satacağım. Nihayet yeni bir mərhələ başlayır. Üçüncü cəhd mərhələsi. Əgər birinci mərhələni Məmməd Əmir Rəsulzadənin rəhbərliyi altında həyata keçirdiksə, ikinci mərhələni Əfəz Elçibəyin rəhbərliyi altında həyata keçirdiksə, üçüncü cəhdi də Əli bəy Kərimlinin rəhbərliyi altında keçirəcəyik. Qohum əqrabası çoxdur. Amma ideya qohum əqrabası, düşüncə qohum əqrabası nəhayət üçüncü cəhdə sizlə birlikdə biz demokratiyanı bərpa eləyib, ölkəmizə sahib çıxıb, ölkənin əsl sahiblərinə bu ölkəni qaydıracaq və gələcək nəsillərimizə azad, demokratik, Azərbaycan qoyub gedəcəyik. İbrahim bəy bir tarixi faktı xatırlatdı ki, ilk dəfə qadınlara səs vermə hüququ məhz bu demokratik cümhuriyyətin vaxtında baş verdi. Amma dəhşətli olan bilirsinizmi nədir? Ötən əsrin əvvəllərində bu ölkədə qadına səs vermə hüququ verilir. Bu əsrin 2017-ci ildə qadının çantasına pul tullayıb şərləyirlər. Ötən əsrdə biz dünyaya qadınların səsi ilə səs salırdıq. İndi qadınların səsini boğurlar. Amma baxın, bugün o şərlənərək həbs olunan adamların adı hansı məclislərdə, hansı tədbirlərdə çəkilir? Baxın, bugün biz Rəsulzadənin abidəsi önünə yığışmışıq. Amma biz burada Gözəl Bayramlının adını çəkirik. Çünki Gözəl Bayramlı və onun kimi insanlar bütün şuurlu həyatını öz taleyinə, şəxsiyyətinə, mənliyinə mənəvi investisiya yatızdırır. Mənəvi investisiyalar heç vaxt devalvasiyaya uğramır, dəyərdən düşmür. O maddiyyət yığıb oxşovlarda milyardlar yığanlar isə lənətlənmişlərin yanındadır. Lənətlənmişlərin sırasında durub. Amma baxın, Gözəl Bayramlı kimi, sizin kimi insanlar Rəsulzadə səviyyəsinə qalxır. Rəsulzadə ilə adı qoşa çəkilir və sona qədər də belə gedəcək. Sizin ideyalarınız qalib gələcək. Dostlar, yenə də işığı kəsdilər. Mən mitikdə olan deyə demişdim ki, bunlar korrupsiyanın, savadsızlığın, saxtakarlığın kökünü kəsə bilmirlər ki, ancaq cüzü buna çatır, mikrofonun kəsini kəsirlər. Amma nə qədər ki bizim etiraz ruhumuz kəsilməyib, nə qədər ki bizim əqidəmizi, prinsipiallığımızı, mübarizəmizi kəsib atmaq mümkün deyil, bütün bu texniki qüsurlar boş şeydir. Əsas odur ki, biz doğru bildiyimiz yolda addımlayırıq və son damla qanımıza qədər addımlayacaq. Mən indi çıxış üçün sözü Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Gültəkin Hacı Bəyəliyə verirəm. Əziz dostlar, ey Azərbaycan sevdalıları, biz bugün təqvimimizin ən gözəl günündə, ən əziz bayramımızda əziz öndərimizin, liderimizin abidəsi qarşısına toplaşmışıq. Düz 99 il bundan öncə, 28 may 1918-ci ildə Azərbaycan Milli Şurası bütün dünyaya istiqlal bəyannaməsini elan etdi. Bununla da Azərbaycan Demokratik Cümhuriyyətinin təməli qoyuldu. Bugün biz böyük hörmət və ehtiramla bu cümhuriyyətin təməlini quran, qoyan qurucu dədələrimizi,
böyük insanları, Məhəmməd Əmin Rəsulzadə başda olmaqla böyük şəxsiyyətlərimizi böyük sevgi və ehtiramla anırıq. Eşq olsun onlara. Eşq olsun, eşq olsun. Eşq olsun. Onun milli istiqlalından böyük sərvəti başı üzərində dalğalandıran və dalğalandırdığı və kölgəsinə sığındığı bayrağından böyük neməti ola bilməz. Və bir millətə ən böyük xidmət o milli istiqlalı o millətə qazandırmaq, o bayrağı millətin başının üzərində ucaltmaqdır. Nə xoş bizlərə ki, o müqəddəs üç rəngli bayrağımızı başımız üzərində ucaldan qurucu babalarımız var. Nə xoş bizlərə ki, biz Məmməd Əmin Rəsulzadə irsinin davamçılarıyıq. Eşq olsun Məmməd Əmin Rəsulzadə və onun silahlaşlarına. Biz bugün böyük hörmət və sevgi ilə öz həyatını, bütün şuurlu həyatını, ailəsini, doğmalarını, anasını, həyat yoldaşını, oğlunu, qızlarını, bütün əzizlərini Azərbaycan milli mücadiləsinə qurban verən Məmməd Əmin Rəsulzadəni anırıq. Bizim Məmməd Əmin Rəsulzadə qarşısında övladlıq borcumuz sonsuzdur. Əgər bugün Azərbaycanda Məmməd Əmin Rəsulzadənin adına layiq bir heykər yoxdursa, bu dövləti dövlət edən, bu dövlətin müstəqilliyini qazandıran, müstəqil demokratik cümhuriyyəti quran bir insanın bu torpaqda torpaq haqqı yoxdursa, bu deməkdir ki, biz hələ onun borcundan, onun qarşısında övladlıq borcundan layiqincə çıxa bilməmişik. Amma mən əminəm ki, o gün uzaqda deyil və qəlbimizi Məhəmməd Əmin Rəsulzadə sevgisi bürüdüyü kimi Azərbaycanı da Məhəmməd Əmin Rəsulzadənin heykəlləri və şəkilləri bürüyəcək. Ona olan sevgimiz, ehtiramımız sonsuzdur. Hələ 1905-ci ildə cəmi 21 yaşı vardı o zaman. Azərbaycanı tufana düşmüş və bu zaman Nicatın hansı sahildə olduğunu, hara gedəcəyini bilməyən bir gəmi ilə müqayisə edirdi. Azərbaycanı belə bir gəmi ilə assosiasiyasını yaradırdı. Təəssüflər olsun ki, bugünün Azərbaycanı, 21-ci əsrin əvvəlinin Azərbaycanı da tufana düşmüş və Nicatının hansı sahildə olduğunu bilmədiyimiz Azərbaycanı xatırladır. Məmməd Əmin Rəsulzadə insanlara hürriyyət, millətlərə istiqlal deyirdi. Ancaq bugün təəssüflər olsun ki, biz insanların hüquqları və azadlıqları sahəsində çox böyük problemlərlə özləşirik. Təəssüflər olsun ki, Məmməd Əmin Rəsulzadənin insanlara vermək istədiyi hürriyyətlərin, azadlıqların bir çox hissəsi bugün biz əlimizdə deyil, biz o azadlıqlardan istifadə edə bilmirik. Biz 1918-ci ildə ötən əsrin əvvəllərində bütün dünyaya demokratiya dərsi keçən, burada artıq qeyd edildi, qadınlara seçki hüququ, seçmək və seçilmək hüququ verən bir cümhuriyyətin varisləriyik. Amma təəssüflər olsun ki, bugün bütün həyatını Azərbaycan mücadiləsinə həsr edən, o mücadilənin bir parçası olan Gözəl xanım Bayramlı kimi bir xanımımız şərlənərək həbs olunur. Biz Gözəl xanıma buradan azadlıq tələb edirik. İstiqlaldan deyərkən, hüquq və haqq və azadlıqlardan danışarkən heç şübhəsiz ki, ilk növbədə seçmək və seçilmək hüququndan danışırdı. Təəssüflər olsun ki, bu hüquq bugün Azərbaycanda məhdudlaşdırılıb. Məmməd Əmin Rəsulzadə söz azadlığından, fikir azadlığından danışırdı. Təəssüflər olsun ki, bugün söz və fikir azadlığına görə bizim onlarla insanımız həbsdədir, təqib olunub. Və biz bugün buradan, bu əziz bayram günümüzdə, bu sevincli günümüzdə də o insanlarımızı unutmuruq və bütün siyasi məhbuslarımıza azadlıq tələb edirik. Azadlıq! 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 Böyük
təlatümə düşmüş bir gəmiyə bənzədirdi. Amma özü də öz narahatlığının, öz əndişələrinin, öz suallarının cavabını verirdi. Və bildirirdi ki, təlatümə düşmüş, tufana düşmüş bir bir gəmi üçün hədəfsizlik nədirsə, tarixin həlledici anlarında bir millət üçün də, bir xalq üçün də əməlsizlik o dərəcədə öldürücüdür, o dərəcədə təhlükəlidir. Məmməd Əmin Rəsulzadə bütün xalqı, onun gənclərini, onun ziyalılarını milli ideya ətrafında birliyə çağırırdı. O, Azərbaycanın milli elitasına, intellektual elitasına, mədəni elitasına müraciət edirdi. O, bildirirdi ki, məhz ziyalıların fədakar fəaliyyəti nəticəsində ümumi şuur, kollektiv zəka, vətən və xalq uğrunda fəaliyyətə çevrilə bilir və bu fəaliyyətin nəticəsi millətin istiqlalında haqq və hüquqlarının bərqərar olmasında özünü göstərir. Bizim üçün Məmməd Əmin Rəsulzadənin hər sözü vəsiyyətdir, hər kəlməsi bir örnəkdir və biz bütün həyatımız boyu onun sözlərindən, kəlmələrindən örnək götürərək yolumuzu davam etməliyik. Əziz gənclər, mən burada bu sizlərə baxıram və görürəm. Birincisi, çox sevinirəm ki, bugün xanımlarımızın sayı həmişə olduğundan qat-qat çoxdur. Mənə elə gəlir ki, bu gözəl xanımın şərlənib tutulmasına xanımlarımızın bir etirazıdır. Eşq olsun sizlərə demək istəyirəm, əziz xanımlarımız. Və mən burada gəncləri görürəm və bildirmək istəyirəm, siz də gözəl bilirsiniz ki, böyük öndərimizin bütün müraciətlərinin birinci ünvanı Azərbaycan gəncliyi olub. Məmməd Əmin Rəsulzadə özü hələ gənckən, hələ 1903-cü ildə cəmi 19 yaşı olanda Şərqi Rus qəzetində Bakı əhlinə müraciət edərək və orada insanlardan təvəqqə edir ki, övladlarınızı marifləndirin, övladlarınıza təhsil verin, övladlarınızdan təlim və tərbiyədən başqa heç nə olmayın. 19 yaşlı bir gəncin qəlbi Azərbaycan sevgisi ilə çırpınırdı. 19 yaşlı bir gənc olan Məmməd Əmin Rəsulzadə xalqının nicatını, millətinin qurtuluşunu təhsildə, elmdə, marifdə görürdü. Amma təəssüflər olsun ki, bugün Azərbaycan Demokratik Cumhuriyyətinin qurulmasının 99-cu ildə müstəqil bir dövləti yönədənlər Azərbaycan təhsili tarixdə heç vaxt olmadığı kimi bir acınacaqlı vəziyyətə salıblar. Və mən buradan sizlərə müraciət edirəm. Bizim hədəfimiz Məmməd Əminin qoyduğu irsi davam etməkdir. Bizim müqəddəs borcumuz Məmməd Əmin Rəsulzadənin yolunu davam etməkdir. Və mən burada bu gözəl əziz gündə Məmməd Əmin Rəsulzadənin silahdaşlarını, dostlarını da xatırlamaq istəyirəm. Fətəli xan Xoyski, Əlimərdan bəy Topçubaşıq, Nəsib bəy Yusifbəyli, Həsən bəy Ağayev, Səməd bəy Mehmandarov və onlarla digər vətən fədaimiz, qurucu dədələrimiz bugün bizə bu üç rəng bayrağı, bu müqəddəs bayrağı Ərməğan qoyub gediblər və deyiblər ki, bir kərə yüksələn bayraq bir daha enməz. Mən əminəm ki, o bayraq enməyəcək. Mən əminəm ki, gələcək Azərbaycan istiqbalındır. Və həm də ona görə əminəm ki, böyük öndərimiz Məhəmməd Əmin Rəsulzadə özü bu barədə sevə-sevə deyib. O deyib, gələcək millətləri süngü üzərindən ram edən yapma rejimlərin deyil, gələcək milli hakimiyyətə, haqqa və hürriyyətə söykənən istiqlalçılığındır. Yaşasın istiqlal, yaşasın Azərbaycan, yaşasın Məmməd Əmin Rəsulzadə. Sual edirlər ki, siz bir qədər yazırsınız, yaradırsınız, mübarizə aparırsınız, döyüşürsünüz, etiraz edirsiniz və bunun nə xeyri var, nə nəticəsi var? Sanki bu suallarla o əzmi qırılmış, o mənəvi çuxura düşmüş bir adamlar sizi ruh düşkünlüyünə salmaq istəyirlər. Amma bizim bugünə qədər apardığımız mübarizə böyük nəticələr verib. Siz bilin ki, sizin hər biriniz bu mübarizə ilə 100 minlərlə insanın həyatını xilas etmiş olursunuz. Və bir anlıq düşünün ki, bugünə qədər aparılan mübarizə aparılmasaydı nələr baş verərdi. Bugün biz ayaqda olub ölkə həqiqətlərini cəmiyyətə, dünyaya çatdırmasa, haqqı tapdananın yanında olmasa, israrla mübarizə aparmasa Azərbaycanı hansı vəziyyətə salarlar? Ona görə sizin yaşadığınız, mübarizə apardığınız hər gün önəmlidir. Siz hər gün qalib gəlirsiniz. Əgər bugün siz buradasınızsa, əgər bugün 100-dən artıq siyasi məhbus varsa,
Əgər bu gün sizin hər birinizin profilləri uğrunda mübarizə aparırlarsa, əgər ölkənin ən böyük siyasətçi xanımının susantasına pul atmaq məcburiyyətində qalırlarsa, deməli şər mütləq qələbəni əldə eləməyib. Deməli siz onların boğazında ilişib qalmışsınız. Deməli onlar istədiyi kimi Azərbaycanı ən pis yerlərə sürükləyə bilməyib və sizin varlığınıza görə bilməyəcək. Sizin ideyalarınız qalib gələcək. İşığı söndürdülərsə, istebanı yandırmaq lazımdır. Dostlar, mən indi çıxış üçün sözü Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri və Suzadə yolunun layiqli davamçısı Əli bəy Kərimliyə verirəm. Hörmətli Rəsulzadə sevərlər, ey əziz Azərbaycan sevdalıları, hamınızı ürəkdən salamlayıram, İstiqlal bayramınız mübarək olsun. İşığa nəzarət eləyib, bizə senzura tətbiq eləmək istəyənlərə çıxışımın əvvəlində müraciətim var. Biz bura bayram üçün gəlmişik. Amma sözümüzü də deyəcəyik. Biz sözümüzü demək üçün hər şeyi gözə almış insanlarıq. Əgər... Deyəsən, burada işləyənlər də müxalifətçidirlər, istəyirlər buradan çoxlu istefa səsi gəlsin. Yox, indi lazım deyil, amma şərtimiz şərtdir. Mikrofon kəsiləcək təqdirdə mən başda olmaqla buradakı mindən artıq adam ancaq istefa deyəcəyik. Hələ yox. Əziz həmvətənlər, gözəl bir gün əslində. Azərbaycan tarixinin ən böyük bayramıdır. Ola bilsin ki, xalqımız üçün hələ də Novruz bayramı bir nömrəli bayramımızdır. Elə mənim üçün də bu belədir. Amma bu təbiətlə, ənənə ilə və onlarla xalqın ənənəsi ilə bağlı olan bir bayramdır. 28 may istiqlal günü bu millətin mübarizə ilə qanını tökərək, əsarətdən xilas olaraq, içindən bir dövlət yaradaraq tarixə yazdığı bir gözəl müqəddəs bayramdır. Onu çorlamağa heç kimə imkan vermərik. Zatən onu 70 il sovetlər qaralamağa çalışdılar. Böhtan, şər, hər şey dedilər. Rəsulzadə
və xalq cümhuriyyətini gözdən salmaq istədilər. İndi də həmin sovet hakimiyyətinin mənəvi baxımdan varis olanlar hər şey eləyirlər ki, Rəsulzadə onun silahdaşları qurucu babalarımızın tarixi rolunu kiçiltsinlər, təhrif eləsinlər, gücləri çatsa hətta tarixdən silsinlər. Amma bacarmazlar, ona görə bacarmazlar ki, qədir bilən Azərbaycan xalqı bilir ki, əgər tarixin o çətin məqamında dünyada çox böyük hadisələr, müharibələr gedən imperiyaların taleyi həll olunan bir zamanda ali təhsilli insanların sayı 100 nəfər də olmayan bir məmləkətdə o böyük şəxsiyyətlər Azərbaycan istiqlalını elan eləməsəydilər, bu gündə müstəqil Azərbaycan yox idi. Baxın, Rusiyada, Rusiyanın tərkibində qalan xalqların taleyinə, hər zaman mübarizliyi ilə seçilən Çeçen xalqının taleyinə, Dağıstanın, Tatarıstanın, Başqırdıstan taleyinə baxın. Əgər 18-ci ildə qurucu babalarımız Azərbaycan istiqlalını elan etməsəydilər, bu gündə bizim müstəqilliyimiz olmayacaqdı. Ona görə də biz sona qədər qədir bilən olmalıyıq. Böhtanlara, şərlərə baxmayaraq, hər zaman bu qurucu babalarımıza ehtiramımızı ifadə eləməliyik və onların sayəsində qurulmuş Azərbaycan dövlətinin ad günü, doğum günü, yaranış günü mübarək olsun. Yaşasın Azərbaycan! Azərbaycan! Məhz həmin qurucu babalarımızın sayəsində Azərbaycan dövləti quruldu. Həm də necə möhtəşəm quruldu, necə möhtəşəm prinsiplər üzərində quruldu. Bizə 100 illər üçün ideal ortaya qoyub getdilər. Azərbaycanda ölkə daxilində milli uzlaşmanın düsturunu verib getdilər. Azərbaycanı inkişaf etdirəcək demokratiyanın təməlini otuzdurub getdilər. Və bizə vəsiyyət elədilər, milli istiqlalı bizə vəsiyyət elədilər, ondan da öncə insanlara hürriyyət dedilər və o zaman hələ 99 il bundan qabaq başa düşdülər, bizə də başa saldılar ki, milli istiqlal da o zaman tam olaraq qabiliyyətində olur ki, tam olaraq insanları xoşbəxt eləyir ki, insanların da hürriyyəti olsun. Və qurucu babalarımız bizə cümhuriyyət qoyub getdilər, bizə demokratiya ənənəsi yaradıb getdilər. Böyük Rəsulzadənin dediyi kimi, bir udumluq azadlıq dadızdırıb getdilər. Məhz ona görədir ki, nə qədər çalışırlar, çalışsınlar, bu xalq azadlıqdan vaz keçmir və keçməyəcək. Qurucu babalarımıza, cümhuriyyəti quranlara hər tərəfli minnətdarıq. Onlar bizə qürur verici tarix qoyublar. Onlar bizə gələcək üçün hədəf göstəriblər. Xalq cümhuriyyəti yalnız şərəfli tarix keçmiş deyil, həm də bizim hər gün can atmalı olduğumuz gələcəkdir. O qədər müasir bir cümhuriyyət qurublar ki, hələ 99 ildən sonra da bizim üçün ideal olaraq qalır. Biz cümhuriyyətçilərə ona görə minnətdarıq ki, onlar siyasətin indi bizə təbliğ olunduğu kimi çirkin peşə olmadığını həyatları bahasına sübut elədilər. Onlar... Bizim cümhuriyyət qurucuları çox böyük bizə irs qoyub gediblər. Onunla biz fəxr eləməliyik. Biz həm də cümhuriyyət
qurucuları ilə ona görə fəxr edirik ki, Cumhuriyyəti quranlar, bu dövlətin təməlini qoyanlar bizə həm də onu öyrədiblər ki, siyasət xalqa xidmət peşəsidir. Siyasət də dürüstlüyü, səmimiyyəti, insanlığı, ləyaqəti sevir. Bunun əksini deyənlər səhv eləyirlər. O insanlar öz fədakarlıqları ilə, verdikləri qurbanlarla, dürüst mənəviyyatlı həyatları ilə göstərdilər ki, əslində siyasətlə məhz mənəviyyatlı adamlar xalqına xidməti ən böyük şərəf bilən insanlar məşğul olanda siyasət də xalqa xidmət peşəsi olur. Xalqın hesabına varlanmaq yox, xalqın qulluğunda durmaq peşəsi olur. Amma çox təəssüf ki, az ibrət götürdülər ölkəni idarə edənlər. Və biz bugün Cumhuriyyətin 99-cu il dönümünə ağır baskılar və sınaqlar şəraitində gəlib çatmışıq. Burada məndən əvvəl qeyd olundu. Azərbaycanda mübarizənin simvollarından biri olmuş, biri kimi mübarizəni davam edən xalq hərəkatının öncüllərindən, bugünkü mübarizənin fədakar öncüllərindən biri, Gözəl Bayramlı Cumhuriyyətin il dönümünə bir gün qalmış şərlənərək həbs olunub. Siz Gözəl Bayramlının qoluna qandal vura bilərsiniz. Yeah.
proqram keçirmək istəyirik. Və bu gün sizin buradakı israrınız da göstərdi ki, heç bir məhrumiyyət indiyə qədər olmuş və bundan sonra da ola biləcək heç bir məhrumiyyət Azərbaycanın demokratik qüvvələrini cumhuriyyət ideallarından, azadlıq ideallarından vaz keçməyə məcbur eləyə bilməz. Biz sonuna qədər, nə qədər çətin olur olsun, istiqlalımızın davamı, demokratiyamızın bərqərar olması üçün mübarizə aparacaq və bizim indi yaşadığımız məhrumiyyətlər qurucu babalarımızın yaşadıqlarının yanında heç bir şeydir. Ona görə də heç nədən çəkinmədən yolumuza davam deyəcəyik, həqiqətlər uğrunda mübarizə aparacaq və bugün sizin iradənizə söykənərək buradan deyirəm ki, bu mübarizə qələbəyə qədər davam edəcək, Azərbaycanda demokratiyanın bərqərar olmasına qədər davam edəcək və biz böyük Əbülfəzil Elçibəyin vəd etdiyi kimi, istiqlalı bu millətə gətirdiyimiz kimi onu yenidən üçüncü dəfə demokratiyaya da qovuşduracaq. İnşallah! Azadlıq! Azadlıq! Eybi yox, yenə də böyüklüyü bizdə qalsın. Hər şey cümhuriyyət üçün. Azadlıq mübarizəmizdən bir addım da geri qoymayacaq. Və bugün qurucu babalarımızın önündə böyük Rəsulzadənin səsinə səsimizi qataraq hamımız birlikdə bu gözəl tədbirin sonunda birlikdə və ucadan and içirmiş kimi deyək. Sən bizimsən, bizimsən, ruhumuzdan.